Bu istədim bu videonu sizin diqqətinizə çatdıram. Azərbaycan vətəndaşıdır. İki oğul, bir qız böyüdür. Sabah Azərbaycan hökuməti o oğlanları vətəni qorumaq adı ilə adı altında hərbi səfərbərliyi elan edəcək və dəvət edəcək ki, gəlin, gedin bizim sərhədlərimizi ermənilərdən və yaxud da düşmənlərdən qoruyun. Baxaq görə, bunlar əslində qorumalıdırlarmı, yoxsa yox? Ümumiyyətlə, Azərbaycan hökumətinin bu cür ailələrə söz deməsi düzgündürmü, yoxsa yox? İndi buna hamımız bir yerdə qulaq asaq, baxaq. Çox da bir dəqiqə, iki dəqiqəli bir şeydir, xahiş edirəm, diqqətlə qulaq asasınız. Astara rayon Şüvi Səlivə kəndi. İbrahimov bəylər bizə müraciət edib. Elin, səsli verə bilək de onu. Ver, başlayaq. Başlasaq de. Salam, Vüqar müəllim, axşamınız xeyir olsun. Bağışlayın, sizi dəvət edirəm. Mən İbrahimov Bayram Amiloğlu, Astara rayonu Şüvi Səlivə kəndində yaşayıram. Üç uşağın atasıyam. Ünvanlı sosial yardım almıram. Heç bir yerdə işləmirəm. Vəziyyətim çox pisdir, çox əlacsızam. Bu şəraitdə yaşayıram. Xahiş edirəm, baxın, palçığın üstündə mənim üç uşağım yatır. Beton üstə mən bu şəraitdə mənim uşağım yatır. Mən əlacsızam, Vüqar müəllim. Xahiş edirik. Baxın, biz nə gündə yaşayırıq. Baxın, beton üstə mənim uşağım yatır. Mən daha dözə bilmirəm. Mən atayam. Düzdür, sizə baxıram. Həm xəbərlərdə siz çıxış edirsiniz. Bizə kömək edin. Sizə çox-çox xahiş edirəm. Dəfələrlə getmişəm. Astarada müraciət etmişəm. Demişəm, bu şəraitdə yaşayam. Mənim evim yanıb. Bir uşağım hələk olub. Evin içində yanıb. Heç kim mənə baxan yoxdur. Xahiş edirəm, mənə kömək edin. Vüqar müəllim, bizə kömək edin. Mən şəhr eləməyəm ehtiyac var mı buna? Son 10 ildə xatırlayırsınız, kənd təsərrüfatına ayrılan pulla bağlı hələ bir utanmaz hesabat da yaydılar ki, kənd təsərrüfatının inkişafı üçün 54,6 milyard dollar pul xərclənib. Təsəvvür edirsiniz? 54-dür, ya 56,4 milyardıdır, ya 54,6 milyard dollarıdır. Kənd təsərrüfatının inkişafı üçün. Baxmayaraq ki, Azərbaycanda kənd təsərrüfatı adı altına milyardlar silindi, hamısı yoldu getdi. Amma Azərbaycan vətəndaşının şəraiti budur. Astara sakinidir, evi yanıb, içində bir körpə balası yanıb və buna ünvanlı sosial yardım vermirlər. Mən buradan ölkə başına səslənirəm. Həqiqətən mənim üçün çox çətindir. Mən bu şeylərdə çox ciddi travma alıram. Bir insan olaraq, bir vətəndaş olaraq, bir jurnalist olaraq, bir aparıcı olaraq. Həqiqətən mən həddən çox narahatçıq keçirirəm, stres keçirirəm. Bəzən görsən ki, bunlar gecə mənim yuxuma da girirlər. Yəni, mənə həddən çox təsir edir.